Mingəçevirdə bir gündə 4 avtomobil qaçıran keçmiş məhkum saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, isti izlərdə həyatı keçirdikləri əməliyyat istintaq tədbirləri nəticəsində cinayət əməlini törətməkdə şübhəli bilinən əvvəllərdə bir neçə dəfə məhkum olunmuş Mingəçevir şəhər sakini Ceyhun Nəsirov tutularaq istintaqa təqdim edilib. Araşdırma zamanı onun daha bir eyni markalı avtomobili Yevlax rayonu ərazisindən qaçırdığı müəyyən olunub. Ceyhun Nəsirov Mingəçevir şəhərində oğurladığı avtomobili ilə Yevlax rayonu Xaldan kənd ərazisində hərəkətdə olar idarəetməni itirib və nəqliyyat vasitəsini yararsız hala salıb. Mingəçevirdə qayıtmaq üçün isə növbəti cinayət əməlini reallaşdıraraq orada olan başqa bir VAZ 2106 markalı avtomobili qaçırıb. Saxlanılan şəxs ifadəsində hadisəni sərxoş vəziyyətdə törətdiyini və əməlindən peşman olduğunu bildirib. Maşını götürdüm, apardım, saxladım binanın qabağında. Oradan da keçdim, getdim bir başqa maşını götürdüm, getdim Xaldana onu bir başqa maşın götürüb gəlmişəm Qreysə, Qreysdən də bir gün götürüb gəlmişəm evə. Bəs hansı səbəblə eləmişsən? Məqsədin nə idi? Keyf olmuşam, evim yanında da öyrəşdim. Bununla mənə görə 5000 oldu. Faktla bağlı Mingəçevir Şəhər Polis İdarəsində cinayət işi başlanılıb. İstintaq əməliyyat tədbirləri davam etdirilir.